Sentyabrın 27-sindən Avropa Şurası Parlament Assambleyasının payız sesiyası başlayır. Ayın 30-una dək hibrid formatta keçiriləcək sesiya çərçivəsində ətraf mühit və insan hüquqları, sağlam təhlükəsiz və davamlı ətraf mühit hüququ adlı yüksək səviyyəli panel və interaktiv debatlar təşkil olunacaq. Sesiya müddətində Avropa Şurasının sağlam ətraf mühit hüququnu təmin etmə fəaliyyətinə dair 7 hesabatın dinləniləcəyi gözlənilir. Ermənistan-Azərbaycan münaqişəsinin humanitar nəticələri, eləcə də sosial hüquqların gücləndirilməsi ilə sosial etimadın bərpasına dair də fikir mübadiləsi aparılacaq. Sesiya çərçivəsində həmçinin Əfqanıstandakı vəziyyət müzakirə ediləcək.